Sana şagirdler indi 10. siniflerin nömrə 1 kursunu keçirdiyi sınavın suallarını, izahını size təqdim edeceğim. Birinci sual böyle koyulub. Orta xətti 8, yan tərəfi 15 olan bərabər yanlı trapesiyanın perimetrini hesablayın. Perimetr bilirsiniz ki, tərəflərin uzunluqları cəmi deməkdir. Yan tərəflər 15-15 və əgər orta xətt 8 isə oturacaqların cəmi ondan 2 dəfə böyük. Niyə? Orta xətt buna A, B adlandırsa, A üstü gəl, B bölünsün 2 bərabərdir M, N, yəni orta xətti. Buradan nəticə gəlir ki, orta xətt 8, oturacaqların cəmi 16-dır. Buradan da 15, bir dənə də 15 var. Çünki yan tərəflər hər biri 15-dir. 30, 46 olacaq cavabımız, yəni A variant. 32 növrəli tapşırıq sadə hesab testidir. Burada əsas məsələ eyni əsaslı vuruqlara gətirməkdir. 16, 2 üstü 4 olduğundan qüvvəti qüvvətə yüksəltmə əməlinə görə biz 4'ü 1 tamam 4'ü vurmalıyıq. Tam onda 8. Burada da 20'ni biz 4 vurulsun 5 kimi düşünsək. 4 üstü 2 tam onda 8 vurulsun. 5 üstü 2 tam onda 8 olar. Buradan qüvvəti qüvvətə yüksəltmə əməlinə görə bayaq dedi. 4 ve 4'ün 16 1 yadda. 4 ve 1'in 4 o da 1. 2 üstü 5 tam onda vurulsun. 5 üstü 2 tam onda 8. Burada ixtisar apara bilərdik biz. Bunu da yazıram. 2 üstü 4. 2'nin kvadratı olduğundan 2'nin de 2 tam onda 8'e vursa 5 tam onda 6 eləyər. 5 üstü 2 tam onda 8. Deməli bunlar 1 de bunlar da ixtisar gedər. Cavabımız olacaq 1. 33 nömrəli tapşırıqda sual qoyulub. Tənliyin kökləri cəmini tapın. Burada neyi bilməliyik? Modulda A, modulda X deyək. Bərabər A tənliyin həlli. Bir dəfə X bərabər A həllirik. Sonra da X bərabər mənfi A. Həmin qaydanı tətbiq eləməliyik biz bura. Birinci. X çıxılsın 6 bölünsün 3 üstü gəl 2 bərabər 7. Buradan X çıxılsın 6. 2-ni sağa keçirsək 7 çıxılsın ki 5. Sonra hər tərəfi 3-ə vursaq. Bərabər 15 olar. X də bərabər 15 üstə gəl 6, 21. İkinci iş kimi X çıxısın 6 bölünsün 3 üstə gəl 2 bərabər mənfi 7 yazırıq. 2-ni sağa keçirsək mənfi 7 çıxılsın ki mənfi 9 eləyər. X çıxısın 6 hər tərəfi 3-ə vursaq mənfi 9-u 3-ə vuran mənfi 27. X də bərabər mənfi 27 üstə gəl 6 olur. Mənfi 21. Bizdən də tənliyin köklərin cəmi soruşulur. Mənfi 21 və müsbət 21 doğru cavab 0, yəni C variantı olur. 32-də 1 almışıq, 32-də D variantıdır. 34-də baxaq. Məxrəcin irasənaqdan azad olunması tələb olunur. Bunun üçün qoşmasına həm surəti vurmalıyıq, həm məxrəci, yəni 6 vurulsun. Kvadrat kökte 3 çıxılsın 3. Burada da kvadrat kökte 3 üstə gəl 3. Vurulsun kvadrat kökte 3 çıxılsın 3. Bu da bərabərdir. 6 kvadrat kökte 3 çıxılsın 3. Bunu biz deməli, kvadratlar fərqi müxtəsarıma düşsün tətbiq eləsək, 3 çıxılsın 9 elə, bu mənfi 6. Mənfi 6-nə 6-nı ixtisar eləyəndə burada mənfi 1 qalar. Yəni mənfi kvadrat kökdə 3 çıxılsın 3, bu da qarşıda mənfi çarpımı təzəni açanda 3 çıxılsın kvadrat kökdə 3 olar. Doğru cavab D variantı. Növbəti 35 nömrəli tapşırıqda x çıxılsın x-də 1 bərabər 8 olarsa x üstə gəl x-də 1 cəmini hesablanması tələb olunur. Bunun hər tərəfini kvadratda yüksəldək. Sonra x kvadratı üstə gəl 1 bölünsün x kvadratı çıxılsın 2 bərabər 64.
Buradan x kare üste gel 1 bölsün x kare beraberdir 66. Bunu biz yazabiliriz. Yeniden x üste gel. Bunu böyle saxlasaq. Bunu yazaq biz. X üste gel. X de 1'in kvadratı çıxılsın. 2 beraberdir 66. Buradan x üste gel. X de 1 kvadratı beraber 68 olar. Onda x üste gel. X de 1 beraberdir. Buradan plus minus kök altında 68. O da plus minus 68'i biz 4 vurulsun. Deməli 6'da 4, 1, 28'de 7 beraberdir. Plus minus 2 kökte 17 alırıq. Ama burada x çıxsın, x'de 1 müsbət 8 isə təbii ki bu cəmdə müsbət eləməlidir. Cavabımız 2 kvadrat kökte 17 olur A variantı. 36 nömrəli tapşırıqda sadə hesablama tipli test tapşırığıdır. Burada mənfi ədədin tək dərəcədən qüvvətin mənfi olduğunu bilməlisiniz. Üstü 37, burada 2 üstü 37 kimi yazırıq. Burada mənfi ədədin cüt dərəcədən qüvvəti isə müsbət olacaq. 2 üstü 38. Buna necə baxırıq? Buna mənfi 2 üstü 37-ni ortak vuruq kimi çıxarsaq, burada 1 üstə gəl 1 qalır. Və 2 üstü 38. 2-ni mənfi 2 üstü 37 bunları vuranda bu da olur. Mənfi 2 üstü 38 üstə gəl 2 üstü 38. Bu da olacaq. Bir-birini aparar 0. Yəni bunu sadə şəkildə belə də düşünmək olardı. Mənfi x, mənfi x üstə gəl, bunu da 2 vurulsun, 2 üstü 37 kimi yazsaq, bu da 2x olur. Onda bunlar bir-birini aparar, belə düşünmək olardı. 37 nömrəli tapşırıqa baxaq. KBB parametrlərdir. X kvadratı üstə gəl 2kx üstə gəl b kvadratı bərabər 0 təni 2 bərabər kökü olarsa verilənlərdən hansı doğrudur? Bu kvadrat tənlikdir. 2 bərabər kökünün olması üçün diskriminant bərabər 0 olmalıdır. Yəni b kvadrat çıxsın 4ac bərabər 0. B-nin yerində 2k deyənib kvadratı 4k çıxsın 4a 1-dir c-dir b kvadratı 4b kvadratı bərabərdir 0. Buradan da 4k kvadratı bərabər 4b kvadratı. Buradan da hər tərəfi 4-də bölsək k kvadratı bərabərdir b kvadrat. Buradan da elə modulda k bərabərdir modulda b alınar. Yəni doğru cavab D variantı. Növbəti test 3-a aiddir. Deməli, üçgen bir tərəf 6 kökdür, 3'dür. Bucaq 150. Qarşısındakı tərəf kvadrat kökdür 283. Və AC x olarsa, elə AC tərəfin tapılması tələb olunur. İki tərəfin arasındakı bucaq verib, tərəflərdən biri, biri də qarşısındakı tərəf veribsə, təbii ki, bunu kosinuslar teoreminə tapmalıyıq. A'nın kvadratı bərabərdir B kvadratı üstə gəl C kvadratı çıxsın 2 B C kosinus arpa. Bu deməli kosinuslar çörümün. Qarşıdakı tərəf kvadrat kökdə 283-dür. Onu kvadrata yüksəldən deyilə 283 olacaq. B deyək 6 kökdür. Onun kvadratı 36 vurulsun 3 108 eləyər. Üstə gəl C bizdə X'dir. 2 B deməli bir tərəf 6 kvadrat kökdə 3 x və kosinus 150 dərəcə. 283-dən 108-i çıxsaq 13-dən 8 5
7 kalar. 175 beraberdir. X kvadratı. Burada kosinüs 150 derece. Kosinüs 150 derece. Menfi kosinüs 30 dereceye beraberdir. 30 derecede kosinüs kökte 3 bölünsün 2'di. 2 vurulsun 6 kökte 3 x, bu menfi olduğuna bu üste gele çevrilir. Evet, vurulsun kökte 3 bölünsün 2. 2 ile 2 gider. Kökte 3'ü kökte 3'e vuran da 3 olacak. Onu da 175 beraber x kvadratı üste gel. 18 olur serpilenirse. Ben 6 bunlar git. 18 x olur. 18 x. Yani x kvadratı üste gel 18 x çıkılsın 175 beraber 0. Bunu diskriminant elemektense 175'i buruklara ayırarak 2'ye bölünür, 3'e de bölünür. 5'e bölündü 17'de 5, 3 defa 25'te 5, 5, 7, 7, 1. Şimdi buradan tapınak vektörünü tətbiq eləsək, deməli 25 ile 7, deməli mənfi 25 ve 7 hasili verəcək, deməli mənfi 175'i, cəmi də mənfi 18'i. Şimdi onda cavabımız 7 olur. Yəni A variantı. 39 nömrəli tapşırığa baxaq. Burada deməli A, B, C düz xətləri paralel verilib. H üstə gəl C bərabərdir 14 olarsa 2K çıxılsın C-nin tapılması tələb olunur. Deməli bu Fales teoreminə görə həll olunur. Fales teoreminə görə bucağın veya iki düz xətt kəsən paralel düz xəttlər onların üzərində mütənasib parçalar ayırır. Onu da biz yaza bilərik. K-nın C-yə nisbəti bərabərdir onun 18-ə nisbəti. 10 ile 18 2'ye xisar edilsin 9'da 5. Yazarıq deməli K bölünsün C bərabərdir 9'da 5. Buradan K üstə gəl C 14 isə 2K çıxılsın C. Bunu biz belə götürə bilərik. K 5X'dir. C'də 9X. Onda K üstə gəl C'də biz bunları yerinə yazsaq 14x bərabər 14 alınır. X də bərabərdir 1. Yəni 1 payımız 1. Onda K 5-dir, C'də 9. Bizdən nə tələb olunur? 2K çıxılsın C. 2K olacaq 10, C'də 9. Doğru cavab 1 olur. Yəni cavab da C variantı. Növbəti 40 nömrəli testə baxaq. Bu da nisbət tənasib mövzusuna aiddir. A bölünsün 2 bərabər B bölünsün 5 yazdıq. Bunu yazıram mən dəyişdirib. Tənasibdə biz orta hədlərin yerini dəyişəndə tənasib dəyişməz. B ilə 2-nin yerini dəyişdirirəm. Olacaq B-də A bərabərdir 5-də 2. Bu nə deməkdir? A 2x-dir. Ya bunu belə saxlayaq. Çünki tənasibin digər tərəfi də var. Buradan da 4 ilə C-nin yerini dəyişdirirəm. Olacaq deməli C-də B bərabərdir 3-də 4. Bunu necə edirik? Hər iki tənasibdə təkrarlanan B olduğundan B-ləri tənasiblərdə bərabərləşdirmək. Necə edirik? Burada B-yə uyğundur 4, birinci tənasib 5. 4 ilə 5-in ekobu 20 olduğundan birinci tənasib 5-də 2-nin surətini 4-də vuraraq 20-də 8 olar. Bunun surət məxrəcini 5-ə vursaq 15-də
20 olar. Görür ki burada da B'ye 20 uygundur, burada da B'ye. Bu ne demektir? A onda 8x'di, B 20x'di, C de 15x olur. Bizden neyi soruşur? 10A çıxılsın B bölünsün 2C. 10A. A bizde 8x'di, yani 80x, B de 20x. C de 15 olduğuna 2'ye vuranda 30x. O da beraberdir 60x bölünsün 30x, yani 60'ı 30'a bölende 2. Doğru cevap 2, yani A variantı. Qırx bir nömrəli tapşırıqda deməli ABC düz bucaqlı üçbucağı verilib. C bucağı 30 dərəcə, B təpəsindən, yəni düz bucaq təpəsindən çəkim hündürlük 9 olarsa AC hipotenuzunun tapılması tələb olunur. Belə baxırıq buna. 30 ilə bucaq qarşısında katet 9 isa, onda bura 60 olduğundan 60 ilə bucaq qarşısında katet ona kökdə 3 dəfə böyükdür. Yəni 9 kökdə 3 olur. Digər tərəfdən düz bucaqlı üçbucaq düz bucaq təpəsindən hipotenuzun hündürlüyün kvadratı bərabərdir katetlərin hipotenuz üzərindəki proyeksiyaları hasilinə. Buranı M adlandırsaq 9'un kvadratı bərabərdir M vurulsun 9 kökdə 3. Buradan da M bərabərdir 81 bölünsün 9 kvadrat kökdə 3. 9 ilə 81 ixtisarlıq 9 bölünsün kvadrat kökdə 3. Məxrəci irasanaqdan azad etmək surət və məxrəci kökdə 3-ə vursaq kökdə 3 kökdə 3-ə vuran 3 9 ilə ixtisar gedəndə olur 3 kökdə 3. Deməli M tapdıq biz 3 kvadrat kökdə 3. Onda AC nə olacaq? 3 kökdə 3 üstə gəl 9 kökdə 3. Yəni doğru cavab olacaq 12 kvadrat kökdə 3 Y variantı. Növbəti 42 nömrəli tapşırıqa baxaq. Bu da kvadrat 3 ədədə daxil olan bərabərsizlərə aiddir. 42 M x kvadratı üstə gəl 6x üstə gəl 3 böyükdür 0 bərabər hər zaman ödənilməsi üçün M hansı intervalda olmalıdır sualı qoyulub. Bilirik ki kvadrat üçədini qrafiki paraboladır. Hər zaman müsbət olması üçün parabola belə dayanmalıdır düzcəli koordinat sistemində. Bu nə zaman olur? A böyükdür 0. D kiçikdir, 0 olar. Bizdə A'nın yerində M deyənib. M böyükdür, 0 olmalıdır. D də B kvadratı çıxılsın 4 AC kiçikdir, 0. B'nin yerində 6 deyənib. Kvadratı 36 çıxılsın 4 A M'dir. C də 3'dir. Yəni 12 M kiçikdir, 0. Mənfi 12 M kiçikdir, mənfi 36'dan. Buradan da alınar. Hər tərəfi biz mənfi 12'ye böləndə işarə əksinə dəyişəcək. 36'ın da 12'ye böləndə M böyükdür 3'dən. Yəni 3'dən müsbət sonsuzluğa. Onda doğru cavab olacaq Y variantı. Növbəti test həndəsənin əsas anlayışlarına aiddir. A, O, D bucağı 130 dərəcə verilib. A, O, B 60 dərəcə və A, O, B'nin B, O, C'ye nisbəti 1,5 olarsa arx bucağın tapılması tələb olunur. A, O, B 60 dərəcədir. B, O, C'ni mən X yazıram. X'a nisbəti 1,5-dir, 2'də 3 kimi yazsaq. Buradan X bərabərdir. 60 vurulsun 2, bölünsün 3. Buradan da olar 40 dərəcə. Demək, bura 40 dərəcə oldu. Burada 3 bucaq bizə məlumdur. Tamamı isə tam bucaq bilirik ki 360 dərəcə. Onda ərfə bərabərdir. 360 dərəcə çıxılsın. 130 üstə gəl 60 üstə gəl 40 dərəcə. Bu da bərabərdir. 360 çıxılsın. 130 bu da 230 çıxanda 0, 3, 1. Yəni
Bu da olacak 130 derece. Doğru cevap A variantı. Növbəti 44 növrəli tapşıra baxaq. Sual 1. 300 gramlıq 46% duz məhluluna 200 gram su əlavə etdikdə alınan yeni məhlulun qatılığı neçə faiz olar? Bu kimyəvi riyazi testi M1, P1, üstəgəl M2, P2 bərabərdir. M1, üstəgəl M2, P. Bu düstur qayda kitablarında var. M1, P1 ne demekti? 300 gram 46% məhluldu. Suyun bunu yazmasaq da olar. Çünkü su 0%'dı. Ama yine yazım ben 0%'dı. Beraberdir 300 üstte gel 200 vurulsun x. Bu 0'a getdi. 300 vurulsun 46, bu da 500 eləyər. X bərabərdir 300 vurulsun 46 bölünsün 500. Burada biz 100'e ixtisar eləsək, burada 3 qalar, burada 5. Yəni 5-də 3-ü də 46-ya vurulur. 3 dəfə 6 18, 138. 3 dəfə 6 18 bir yanda 138. Sürət məxrəc 2-yə vursa 2 dəfə 8 16, 2 dəfə 3 6 o da 7, 2 dəfə 1-in 2. Ona da böləndə 27 tam 16%'lı məhlul alınar deməli. Növbəti 45 nömrəli tapşırıqa baxaq. Deməli kök altında 162, çıxılsın kökdə 50, üstə gəl kök altında 125, bərabərdir A kökdə 2, B kökdə 5 olarsa 3A üstə gəl, 5B'nin tapılması tələb olunur. 162, 81 vurulsun 2 olduğundan, bunu yazırıq 9 kökdə 2. 50, 25 vurulsun 2 olduğundan 5 kökdə 2 olacaq. 125, 25 vurulsun 5 olduğundan 5 kökdə 5 olar. Və A kökdə 2, üstə gəl B kökdə 5. 9-dan 5 çıxanda 4 kökdə 2, gəl 5 kökdə 5, bərabərdir A kökdə 2, üstə gəl B kökdə 5. Bərabərin doğru olması üçün A olmalıdır 4 ve B olmalıdır 5. 3A üstte gel 5B'nin hesablaması tələb olunur. Yani 3 vurulsun 4 üstte gel 5 vurulsun 5. Yani 12 üstte gel 25. O da 37 olan bir testin cevabı. 46 növrətin bərabərsizlərə aiddir. Deməli, buna belə baxırıq. Surəti cüt dərəcə kök altında olduğundan burada mənfi çıxmaz. Onda surət mənfi deyilsə, kəsin mənfi olması üçün onda surət və məxrəc müxtəlif işarəli olduğuna görə o olmalıdır daha doğrusu. Onda məxrəc mənfi olmalıdır. Amma mütləq nəyi nəzərə almalıyıq? X çıxılsın 7. Böyüktür, beraber 0 olmalı. Təyin oblası, yəni x böyüktür, beraber 7'dan olmalı. Cüt dərəcənin kökün mənası olması üçün. Onda 81 çıxılsın, x kvadratı kiçikdir, 0, məxrəc 0 ola bilməz. Ona göre ciddi bərabərsizlik yazdıq. Burada mənfi x kvadrat kiçikdir, mənfi 81, x kvadratı böyüktür 81'dən. Buradan da alınır, x böyüktür, plus minus 9'dan. Demek bu bərabərsizliyin cevabı mənfi sonsuzluqdan mənfi 9'a birləşmə 9'dan müsbət sonsuzluğa. Bunun biz kəsişməsini tapmalıyıq 7'dən müsbət son, yəni təyin oblası ilə. Ədəd oxunda qeyd eləsək, bura mənfi 9, bura 9. Həll elədik, tapdıq biz cavabları bu. Təyin oblastı isə
7'den müsbət sonsuzluğa. 7'den müsbət sonsuzluğa. Burada çox ciddi yanaşmalı test tapşırığıdır. Burada belə baxanda kəsişməsi 9'dan müsbət sonsuzluğadır. Amma biz x'in yerine 7 yazsaq, sürət 0 olur və məxrəc də 7'də təyin olunub. Deməli, bunun birləşməsi 7 ilə olduğuna görə ən kiçik tam həlli olacaq 7. Növbəti 47 növləri tapşırı baxırıq. 3x kubu, üstəgər 2x kvadratı çıxılsın 2x, üstəgər 12 bərabərdir. X üstəgər 2 vurulsun A olarsa, A çox həlisə əmsalları cəmini tapın. Özüm bilərəkdən biraz aralı yazdım, çünki bunu 11-ci sinifdə keçilir, çox hədini çox hədliyə bölünməsi qaydasını tətbiq edəcəm. X üstəgər 2 necə yazırıq? Bura elə bir həd yazırıq ki, vuranda 3x kubu alınsın. O da 3x kvadratı. 3x kvadratını x'a vuranda olur 3x kubu. 3x kvadratını 2'ye vuranda 6x kvadratı. Tərəf tərəfə çıxsaq, 3x kubları gedər. 2x kvadratı 6x kvadratı mənfi 4x kvadratı çıxılsın. 2x üstəgəl 12. Dərzdən bura elə bir həd yazırıq ki, vuranda x'a mənfi 4x kvadratı olsun. O da olacaq 4x. Mənfi 4x'i x'a vuranda mənfi 4x kvadratı. 2'ye vuranda mənfi 8x. Yəni tərəf tərəfə çıxanda bunlar gedər. Olacaq 6x üstəgəl 12. İndi biz elə bir həd yazmalıyıq ki, x'a vuranda 6x. O da müsbət 6'dır. 6x üstəgəl 12 çıxanda alınır 0. Deməli, A çox həllisi bərabər 3x kvadrat çıxılsın 4x üstəgəl 6. Bu da əmsalların cəmi 3 çıxılsın 4 üstəgəl 6. Bu da olar 5. 3 çıxılsın 4. Mənfi 1, mənfi 1, 6. Cavab 5 olacaq. 48 nömrəli tapşırıq baxaq. Rasional üstlük qüvvətə aid test tapşırığıdır. Birinci elib A üstə gəl. 3 üstü 7-də 3. Və cavabları görür ki, A'nın ən kiçik qiyməti, mənası nə zaman belə cavablar yazılıbsa, rasional üstlük qüvvətin xassəsinə görə əsas mənfi ola bilməz. Ona görə A üstə gəl 3 böyükdür, bərabər 0 olsa mənası var. Buradan da onlar A böyükdür, bərabər mənfi 3-dən. Yəni, mənfi 3-dən müsbət sonsuzluğa. Mənfi 3-dən müsbət sonsuzluğa C variantı və ən kiçik tam qiymət də mənfi 3 olur. Ən kiçik tam qiymət mənfi 3. Birə BC. BC. 2-yə baxaq. Burada A üstə gəl 3, üstü mənfi 5-də 2 yazılıb. İndi qüvvət rasionaldır, amma mənfidir. Onda əsas 0-da ola bilməz. A üstə gəl 3, böyükdür 0, ciddi bərabərsi. A böyükdür, mənfi 3. Yəni, mənfi 3-dən müsbət sonsuzluğa mənfi 3 daxil deyil. Bu bərabərsi daxil ən kiçik tam ədəd mənfi 2-dir. 2-yə D, Y olacaq. Üçüncü isə 7-ci dərəcədən, yəni tək dərəcədən olduğundan A'nın istənilən qiymətində mənası var. 3-ə də A düz gəlir. Növbəti test modul daxil olan tənlikdir. X natural ədəd olarsa X-i tapın, deyir. Modun tərifini tətbiq edirik. Birinci 3X çıxılsın 2 kökdə 17 bərabərdir. Kvadrat kökdə 68-i də 4 vurulsun 17 kimi düşünsə, 2 kökdə 17 çıxılsın 6-dır. Burada 2 kökdə 17-ni sola keçir. Buradan x bərabərdir. Olacaq deməli cavab 4 kökdə 17
çıxılsın 6, bölünsün 3. Bu irrasional ədəd olduğundan bu bizim testimizin cavabı deyil. Çünki orada deyir ki, n natural, x natural ədəddir. İkinci modulun ikinci hissə, tərifin ikinci hissəni tətbiq edirik. 3x çıxılsın 2 kökdə 17, bərabər 6 çıxılsın kökdə 68, necə yazmışdıq? 2 kökdə 17. Buradan 3x bərabər 2 kökdə 17-ni sağa keçirsək, bunlar bir-birinə aparır və 6. Buradan x bərabər 2 olacaq testimizin cavabı. 50 nömrəli tapşırıq baxaq. Yəni, irrasional tənlikdir. Bu cəmin sıfıra bərabər olması üçün dərəcələr cüt olduğundan hər ikisi eyni anda sıfır olmalıdır. Yəni, A üstü gəl, B çıxılsın 12 bərabər 0, B çıxılsın A üstü gəl 2 bərabərdir 0. Bunlar tərəf-tərəfə toplasaq, A'lar gedər, 2, B çıxılsın 10 bərabər 0, B bərabərdir 5 alınar. İndi tərəf-tərəfə çıxsaq bunları, B'lər gedər, 2, A çıxılsın 14 bərabər 0. Buradan da A bərabərdir 7. Bizdən də tələb olunur nə? B kvadratı çıxılsın A kvadratı. B 5 kvadratı 25. A da 7 kvadratı 49. Mənfi 24 olacaq testin cavabı. 51 nömrəli testə baxaq. Çevrə mövzusuna aiddir. Deməli, çevrədə bu O mərkəz olsun. Bu mərkəzi bucaqdır. Bura 120 dərəcə verilib. A, B vətərin uzunluğu 9 kökdə 3-dür. Çevirəm. A, N, B göğsünün uzunluğunu hesablayın. Deyir. Bu da şəkildə N düşmüyor. Yəqin ki, burada N. A, N, B göğsünün uzunluğunu soruşursa, göğsünün uzunluğu düsturu çevrə mövzusuna bilməliyik. L bərabərdir P, R, alfa dərəcə bölünsün 180 dərəcə. Biz buna radius lazımdır. Bucaq var 120 dərəcə, mərkəzi bucaq 120 dərəcə, göğsünün uzunluğu da mərkəzi bucağın dərəcə ölçüsünə görə tapılır. Biz radiusu necə tapırıq? Buradan bu bərabər yanlı olduğuna, çünki bunlar radiuslardır. Buradan hündürlük çəksə o eyni zamanda median olur. Burada 9 kökdə 3 isə yarısı 4 tam 10'da 5 kökdə 3 olur. Yəni bura h yazsaq h b bərabər olacaq 4 tam 10'da 5 kökdə 3. Digər tərəfdən bu bərabər yanlış çəkdiyimiz hündürlük median həm də tənbələn olur. Onda bu bucaq olacaq 60 dərəcə. 60 dərəcə bucaq qarşısına katet 4 tam 10'da 5 kökdə 3 isə bu katet, yəni endirdiğimiz hündürlük ondan kökdə 3 dəfə kiçikdir. Yəni o H olacaq 4 tam 10'da 5. Digər tərəfdən hipotenuz kiçik katetdən 2 dəfə böyükdür. Yəni O, B, dolayısıyla radiusumuz 9 olacaq. Bunu da gətirib burada yerinə yazsaq. Pi, radius 9, bucaq 120. 180 dərəcə. 180 dərəcə 120-ni 60-a bölsək burada 3 olar. Burada 2, 9 ilə 3 ilə 3, 2, 6 pi olacaq bu testin cavabı. 52 nömrəli testə baxaq. Yəni echo 2x 9x bərabərdir echo 36 48. Olarsa above 2x 8x above 2x 8x'in hesablanması tələb olunur. Ekobda da above'da da ortakları ekob above haricinde çıxartmaq olduğundan burada x'i çıxartsaq mötəzidə qalır 2 ilə 9. 2 ilə 9 qarşılıqlı sadə ədədlərdir. Onların da ekobu 18. Onda 2x ilə 9x'in ekobu olur 18x bərabərdir. 36 ilə 48'de de
ortak 12'ni çıxarsaq, burada kalacak 3 ve 4. 3 ile 4 karşılığı sayıda onlar, ekobu da onların hasildir. Yani burada olacak 12 vurulsun 12. Özüm 144 yazmadım. İndi ixtisarı rahat edemek. 18 ile 12'ni 6'ya ixtisar eləsəm, yani her tarafı 6'ya ixtisar eləsəm, 2 kalar. Sonra her tarafı 3'ye ixtisar eləsəm, burada 4 kalar. Yani x beraber 8 olar. X 8 ise burada getirip burada da 2'ni çıxarsam EBOB haricinde. Burada kalacak x ile 4. Burada x'i de çıxarda bilirik de. 2x'i çıxarsam burada 1 ile 4 kalacak. 1 ile 4 karşılıklı sadedlerde EBOB'u 1'di. Onda 2x ile 8x'i EBOB'u 2x'di. X'di tapmışıq 8. Onda bu testimizin cevabı olur 16. Növbəti test üçbucaq mövzusuna ait yenə. ABC üçbucağında B bucağı kör bucağdır. Yəni bucaq B büyüktür 90 dərəcə. Onda AC tərəfinin ala biləcəyi ən kiçik tam qiymətlə ən büyük tam qiymətinin cəmini soruşur. İndi tərəf kör bucaq qarşısındadırsa onun alabileceği qiymətlər İki kat bərabərsizliyi ödədiyini bilməliyik. Çiçikdir A, C, çiçikdir A üstə gəl B'den. Onda burada 8 ile 15 olduğuna kvadratlar 64 ve 225'dir. Çiçikdir A, C, çiçikdir onların cəmi de 8 üstə gəl 15. Da A, C, çiçikdir 20. 3'den diğer 64 289 edir. Oradan da çıxar 17. Mən AC'nin alabileceği en küçük tam kıymet 18'dir. En büyüğü 22. Onda cevap olacak 40. Növbəti test tənlikler sistemine aitdir. X'in tapılması tələb olunur buradan. Eğer bu iki tənli biz tərəf tərəfə çıxsaq, y kvadratları gedər, x kvadratı çıxılsın, c kvadratı bərabərdir, 2 olar. Onu da biz kvadratlar fərqi müxtəsər mədəsini tətbiq edəsək, yəni c bərabər 2, x əgər c bizə 2 verilib, x çıxılsın, c bərabərdir, 2-ni də 2-yə bölsək, 1. Deməli, x əgər c 2'dir. X çıxılsın. C'de aldıq ki 1. Buna tənliklər sistemi baxıb tərəf tərəfə toplasaq 2x bərabər 3. X de bərabərdir 1,5. Növbəti testin cevabı olacaq 1,5. Növbəti test düzbucaqlıya aiddir. Deməli ABCD düzbucaqlısında AC diagonalı çekilib ve həmin diagonal AD əmələ gəlbucaq 30 dərəcə ve DC de 6 olduğundan perimetrin tapılması tələb olunur. Düzbucaqlının bütün bucaqları 90 dərəcə olduğundan burada bir de düzbucaqlı üçbucaq alınır. Düzbucaqlı üçbucaqda 30 ve bucaq karşısında duran katet 6'dırsa diğer katet dolayısıyla düzbucaklının diğer tarafı olacak 6 kökte 3. Bundan da perimetre soruşur. Düzbucaklının perimetre 2 vurulsun A üstte gel B'di. Bundan da 2 vurulsun A bizde 6, B'de 6 kökte 3'tü. 2'ye vursak 12 üstte gel 12 kökte 3. Böyle de saklama olar. Veya 12'nin ortak olarak kimi çıxartır? Kökte 3 üstte gel 1 kimi saklama olar. Beləliklə 10-cu siniflərin test analizahını təqdim etdik. İmtihanlarda sizin hər birinizə uğurlar arzu edirəm.